Süpürge, başa düşmədim. Siz süpürge ilə başqa şey deyirsiniz, ay xanım, süpürge süpürmək üçündür. Nətər yəni ağız süpürge? Allah bunların başında çatmır. Ben bütün gün ev yığışdırıram. Yox. Süpürgenin kimi olur? Ol bir süpürgeye. İndi süpürge işlədən var ki, faiz çox soğuk. Niye yoktur? Uşaqlar 5200 nəfərsiz. Evdə ev süpürən yoxdur burada. Pilisos saat xarab olanda ev süpürmürsünüz. Mənim pilisosum var, prosta xarabdır. O ne deməkdir ki, başa düşmədim. Yox yazanlar var ha, and ola Allaha. Anavızın devrində pilisos yox idi. Anavız çuşqaydı, ev süpürüldü deyə. Zərifqamı götürüb gəlirəm. Çuşqaydı anavız, bir dənə cavab verin gəlirəm.